Salam uşaqlar. Eee, bugünkü dərsimiz 8-ci sinif bərabərliklər mözusunun davamıdır. Qeyd elədim ki, e, bu mövzunun davamıdır. Yəni mövzunun birinci hissəsi e, əvvəlki video dərslərimizdə var. E, bərabərlər haqqında ümumanlıq edəvək videomuz, bərabərlərin xassəsi və s. Eee, bugünkü dərsimizdə isə biz bərabərliklər, yəni üzərində əməllərdən danışacağıq. Yəni bərabərlər veriləcək, onların ə toplanması, çıxılması, qoyulması bölməsinə məhəzi. Tutaq ki, bizə bərabərsizlik verilibdi. 2 bərabərsizlik verilir. İşarələri eyni olan ki bərabərsizlik verilir. Eee, həmin bərabərsizliklərə baxaq. Eee, A tutaq ki, A > B bərabərsizliyi və C böyükdür. D bərabərsizliyi verilibdir. Biz bu bərabərsizliklər üzərində e, dediyim o 4 əməli 4 əmələ baxacağıq. Toplama, çıxma və vurma, bölmə. 1-ci baxaq toplama və vurmaya. Əgər bərabərsizlikin hər ikisinin işarəsi də eynidirsə, ya ikisi də böyükdürsə, ya da ikisi də kiçikdirsə, bu dediklərim yəni, yerinə yetmək olar. İlk öncə bərabərsizlikin hər ikisinin işarəsinə fikir vermək lazımdır. Qeydlər imsalıcında, yəni qeydlədim nümunədə bərabərsizlərin hərçisinin işarəsi böyükdür. Bu zaman bərabərsizliyi yer topluyarkən a-nın c-ni, yəni alt-alta bildiyimiz qaydayla yəni, topluyuruq. a+c > b+d şəklində toplanır. Eee, daha sonra a -b > b A böyüktür B bura yine C böyüktür bura kendisi bildiğimiz kayda ile yani vururuk alt alta duranları vururuk A'nı C'ye vururuk A C böyüktür B'nin D'ye vururuk B D B bu toplama ve vurulmasıdır Bu e, toplama ve vurulmasıdır e, burada şimdi bir mesele var çıkılması ve bölünməsi necə həyata keçir? Çıxılması və bölməsində bildiyimiz kimi çıxma əməli toplamanın əks əməlidir. E, vurma və bölmə əməli isə vurma əməlinin belə deyək, tərsin əməlidir. İndi qeydlərin bərabərsizlikləri çıxılmasına və bölünməsinə baxaq. A > B // C e, > D ilkcincə e, çıxmasına baxaq, daha sonra ölməsinə baxaq. E, onda ilkcincə çıxmasına baxaq. A > B, e, C > D bərabərliklər, yəni tərəf-tərəfə çıxırıq. Çıxma zamanı çıxma bu zaman burada alt-alta çıxılmır, çarpaç çıxılır. A-dan D çıxılır. A- D. İşarə yerində qalır, > və B-dən C çıxılır. B - C bu çıxılmasıdır. İndi isə uşaqlar, həmin bərabərsizliklərin bölünməsinə baxaq. E, A böyükdür B bölək bölməni bu formada yazıraq. E, bölək e, C böyükdür D. C böyükdür D. Bölünməsinə baxaq. E, bölünməsi zamanı isə yenə çarpaz böləcəyik. Yəni A-nı D-yə böləcəyik. A böləkdir. Eee, böyükdür. B/C şəklində bölmə əməliyyatı yerinə yetiriləcək. Deməli uşaqlar, burada bir məsələni qeyd eləyim ki, toplamada və vurmada hər şey qaydasındadır. Bildiyin qayda ilə yani alt-alta yazılanları toplaysan, alt-alta yazılanları vurasan. Lakin çıxma ilə bölmədirsə Həmin bu proses çarpaz əyata keçirilir. Yəni alt-alta yazırsan, işarələrinə fikir versən, hər ikisinin işarəsi eynidirmi? Bəli. Deməli hər şey qaydasındadır və bölmə zamanı A məsələn C çıxma zamanı birinci çıxan da A-dan B-ni çıxacaqsansa, işarəni olduğu kimi yazırsan və B-dən C-ni çıxarsan. Bölmədə də yenə həmin bu çarpaz bölmə əməliyyatı yerinə yetiriləcək. Yəni bu bərabərsizliklərin, ədədi bərabərsizlikləri ədədi bərabərsizliklər üzərində 4 əməli yerinə yetirəcək dərsimizin bu bölümündə ədədi aralıq anlayışı ilə tanış olacağıq. Ədədi aralıq anlayışından ə, tanış olacağıq. İlk öncə onu qeyd eləyim ki, əgər a b-dən kiçikdirsə, əgər a b-dən kiçikdirsə, a və b arasında olan ədədlər, yəni a < x < b. Yəni Bu şərtlərlə olan ədədləri ədəd oxu üzərində təsvir edək. Ədəd oxu üzərində təsvir edəcək. Bu təsvir etmə prosesi necə həyata keçiriləcək, buna diqqət yetirəcək. A-nı qeyd edirik və B-ni qeyd edirik. Yəni A və B-nin arasında yerləşən ədədlər, təbii ki, bura A və B-nin adiyyatı yoxdur. Yəni ona görə A ilə B boş dairədə qalacaq və a ilə b-nin arasında olan hissə iştiriləcəcək. Bu o deməkdir ki, bizim x ədədimiz hər zaman a ilə b-nin arasında kök. Lakin a ilə b həmin bu hissəyə aid deyil. Bu zaman deyirlər ki, bu ab intervalıdır. ab intervalıdır. Deməli ab intervalı deyəndə a ilə b-nin arasında olan ədədlər, lakin a və b-nin daxil olmaması şərtidir. Xəla, əla, əşbu şəkli silmirəm. Bu şəklin üzərində də parça anlayışını izah etmək istəyirəm. AB parçası nədir? AB parçası odur ki, AB intervalına A və B ədədlərinin özünü də daxil edirik. A və B ədədlərinin özünü də daxil edərkə AB intervalı AB parçasına çevrilir. Bu zaman A da yumru dairədə göstərilməlidir və B də, yəni qara alınmış dairədə göstərilməlidir intiq bu ədədlərin özləri də həmin bu aralığa daxildir. Və onun yazılış qaydası da uçların hər ikisinin daxil olduğu vəziyyəti yazarkən A və B-ni qeyd eləyirsən və parça işarəsini getdirirəm. Bax bu işarəni gördünüzsə bilin ki A-nın özü də daxildir və B-nin özü də daxildir. Növbəti addımda bir uç daxil olacaq digər uç daxil olmayacaq. Məsələn, a < 2 is o da <= b. E, a bu zaman b-ni daxil elədim, a-nı daxil etmədi. Bunun tərsid ola bilər. Yəni a-nı daxil edilərəm, b-ni daxil eləmərəm. Yəni bir ucu daxil olacaq, digər ucu isə daxil olmayacaq. Buna isə yarım interval deyirlər. Yəni yarım niyə görə deyilir? Çünki bir ucu daxil olacaq, digər uç daxil olmayacaq. Eee bunu simvolik olaraq göstərəndə təbii ki a-nı qeyd eləyəcəm və b-nı qeyd eləyəcəm. İkisi də yəni a ilə b-nin arasındadır. İştrixləməni aparacağam. İştrixləmə a ilə b-nin arasıdır. Amma yazılışda hansı daxildir? Təbii ki b. Çünki <= b tərəfləri. Ona görə eee qoy bunu fərqlə, bunu fərqləndirəm. B-nin dairəsi də yumru, A-nın dairəsi də yumru, lakin B daxildir, ona görə B-ni burada qalalayacağıq. Yəni bu qoralanmış hissə onun göstərir ki, həmin qoraladığın ədəd də həmin o parçaya aiddir. Yəni yarım intervala aiddir. Və aid olmasını belə göstərək, A daxil deyilsə, adi A, nöqtəli vergül, B daxilindirsə B-ni yazırıq və parça işarəsini qoyuruq. Bu yazılışın özündən bilmək olur ki, həmin bu yarım intervalda a daxil deyil, lakin b həmin bu e, intervala daxildir. Yəni yarım interval adlanır. Uşaqlar, e, əvvəlcə də qeyd elədim, yəni bunun tərsi də ola bilər. Tərsi ola bilər ki, kiçik bərabərdir a-nın yanında olar. O zaman a-nı daxil edib, b-ni daxil etməyəcək. Yəni bu şəkildə e, aralıqlar mövcuddur. İndi isə digər bir e, vəziyyətə baxaq. Məsələn, ə belə deyim. Burada ə, ik, ə, a x > a bərabərsizliyinə baxaq. Bu deməkdir ki, a-dan böyük bütün x-lərdən gedir burada söhbət. Yəni a-nın belə deyək, ədəd oxu üzərində a-nı qeyd edirik və həmin bu x-lər a-nın sağında yerləşir. Yəni ə, sağda duran ədədləri, sağda duran hissəni işlədirəcəyik. Qeyd edirəm. X ədədimiz x > a olduğuna görə a-nın sağındadır. Və a da burada daxil olmadığına görə boşluğu hissədə qeyd edirəm. E, A-nı yazım bura və mən a-nın hansı hissəsini şirli əməliyəm? Böyük olduğuna görə təbii ki, böyük ədədlər a-nın sağında yerləşəcək. Uşaqlar fikir verin. Və açıqna fərq olaraq burada a-nın sağında hər hansısa bir sərhəd yoxdur. Yəni a-nın sağında olan bütün ədədlər A-nın sağında A neçə olur olsun, istər mənfi olsun, istər müsbət olsun, sağda hər zaman müsbət sonsuzluq var. Yəni müsbət ədədlər çoxluğu var. Ona görə bu intervalı götürəndə A-dan A-dan bir də A-nın sağı olduğuna görə müsbət sonsuzluq şəklində yazırıq. Və A da burada daxili deyil, sonsuzluq heç bir halda daxil deyil. Burada belə bir vəziyyət ola bilər. Mesela böyle bir nümun olabilir. İkiz e, büyük beraber değil. A şartını ödeyen ederi aralı. Bu zaman her şey eynidir. Sadece olarak A'nın özü dahil olacak. Ve yazılış zamanı da A'nın yazıcı, yani daxil olduğunu hükümet bu işaretlerle gösterecek. Ve A'dan müsbət sonsuzluk yazacak. E, burada bir şey diyebilirim ki Yenə dəfələrlə deyirəm, sonsuzluq heç vaxt e, daxil olmur. Çünki o konkret bir ədədi yox. A-nı sağında olan müsbət ədədlər ordusunu göstərir bizə. E, eyni qayda ilə, yəni eyni analogiya ilə, məsələn, 2 e, < A-nı və yaxud <= A-nı göstərə bilərik. Yenə eyni qayda ilə ədəd oxunu çəkərik və A-nı qeyd edəyərik a-nın kəd eləyəndən sonra işarəyə baxarıq. İşarə necədir? Kiçikdir. Və a daxilidimi? Xeyr, daxil deyil. İlk öncə a-nın yumrusunu boş qoyarıq və a-dan kiçik olan ədədlər təbii ki a-nın solunda yerləşəcək. Ona görə sol tərəfə işlədiklərək. Bu qayda ilə bütün mənfi ədədləri, yəni a-nın solunda olan bütün mənfi ədədləri göstərə bilərik. Lakin e, burada intervalı, yəni e, həmin bu aralığı yazarkən A-nın soldan sağa doğru, yəni kiçikdən böyüyə doğru yazmaq lazımdır. Bu zaman A-nın solunda olan ədədlər A-dan kiçik olduğuna görə, həm bu ədədləri mənfi sonsuzluq ifadə edir. Mənfi sonsuzluqdan A-ya qədər olan ədədlərdən danışdı, yəni gedir bu da söhbət və heç biri də daxil deyil. Eyni qayda ilə 2 <= A olarsa ki çiçikə bərabərdə ola alarsa. A-nın burada içi qaralanmalıdır və göstəriləndə də mənfi sonsuzluqdan A-ya kimi göstərilməlidir. Yəni qeyd elədiyim şəkildə mənfi sonsuzluqdan A-ya kimi göstərilməlidir. E, yəni həm burada qrafik təsvirindən söhbət getdi, həm də e, belə deyək, e, göstərilish qaydası, adi yəni riyazi qaydada yazılış qaydasından baxdıq. İnşallah, sizin 8-ci sinif dərsliyində müxtəlif çalışmalar var və o çalışmalara əsasən biz aralıqları yazmalıyıq. Bir neçə nümunəyə baxaq. Məsələn, belə bir çalışma var 8-ci sinif dərsliyində və belə göstərilibdir: -3 4 aralığı göstərilibdir. -3-ü boş dairəyə qoyubdur. 4 isə ikisərkisində boş dairəyə qoyubdur əçində boş dairədə qoyulubdur və ortası çıxıqlanır. Çalışmanın şərtində deyir ki, təsir olmuş aralıqları yazın. İkinci boş dairədən bilirəm ki, daxil deyil -3, nöqtəli vergül 4-ün də yəni boş dairəsi olduğuna görə aralıq -3 4 çəkilində olur və yazılış qaydası da -3, məsələn, kiçikdir bərabərsizlik şəklində yazılır. -3 x <= 4. Bunun oxunuşu odur ki, 2-4-dən kiçik, -3-dən böyük ədədlər topluğudur. Uşaqlar, əgər burada 4 məsələn qaralası idi, biz necə yazardıq? -3-də 4-ə kimi, amma fərq onda idi ki, 4 burada daxil olacaqdı. Qeyd elədim, xassələrlə bağlı müxtəlif çalışmalar var, koordinat üzərində, yəni təsvirlər var. Ee, vurulması bölməsi var, yəni belə başa düşləmci bu qaydalara tam, yəni diqqətlə e, baxandan sonra e həmin çalışmaları yazmaq mümkündür. E sağ olun. Elə